böyük qardaşlıq etdiyi Nikol Paşinyan kimi tez-tez qalmaqallı açıqlamaları ilə gündəmə gələn Fransa prezidenti bu dəfə Rusiyanı ittiham edib. Emmanuel Macronun iddiasına görə Ermənistanla Azərbaycan arasında son toqquşmaları rəsmi Moskva Qafqaz regionunda sabitliyi pozmaq üçün törədib. Mənə elə gəlir ki, Fransa prezidenti Avropa İttifaqının təşəbbüsünü Fransanın öz əlinə alması istiqamətində addımlar atır və bu baxımdan da sentyabrın 12-dən 13-ünə keçən gedə Ermənistan tərəfindən törədilən təxribatların Rusiyanın törətməsi ilə bağlı verdiyi açıqlamalar həqiqətə uyğun deyil. Ermənistanı nisbətən məsuliyyətdən yayındırmaq istəyir, amma onun icrası Ermənistan dövlət olub, Ermənistan siyasi və hakimiyyəti və hərbi hakimiyyəti olub, hətta Rusiya tərəfindən olmuş olsaydı da belə, yenə də məsuliyyət Ermənistanın üzərinə düşür. Macron hətta onu da qeyd edib ki, güya Rusiya son günlərdə Azərbaycanın xeyrinə gərginlik yaradıb. Bunu da onunla əsaslandırıb ki, sərhədin təhlükəsizliyini təmin etmək üçün orada 5000 rus əsgəri olmalıydı. Amma ruslar bir neçə əsrlik tarixi olan bu münaqişədən istifadə etdilər. Qarabağ mövzusunda Ermənistana açıq dəstəyini ifadə edən fransızların bu mövqeyi isə əlbəttə ki, sual doğurur. Bütövlükdə Macronun Azərbaycanı Rusiya ilə işbirliyində ittiham etməsi hesab edirəm ki, Fransanın növbəti ikiyüzlülüyünün göstəricilərindən biridir və Fransa özü bir mənalı şəkildə Ermənistanı dəstəkləyərkən hansısa başqa ölkənin ümumiyyətlə siyasi mövqeyini və xarici siyasətdə tutduğu hansısa yolu tənqid edə bilməz. Mən hesab edirəm ki, Macron və Fransa Paşinyan və Ermənistan timsalında dünya siyasətində reallıqdan nə qədər uzaq olduqlarını və eyni zamanda bütün insan dəyərlərin yalnız siyasi prizmadan dəyərləndirilməsi kontekstində necə primitiv və bəsit mövqe ortaya qoyduqlarını bir daha ortaya qoymuş oldu. Qeyd edək ki, ötən həftə Emmanuel Macron Praqada Ermənistanın başnaziri Nikol Paşinyan, Azərbaycan prezidenti İlham Əliyev və Avropa Şurasının prezidenti Şarl Mişellə görüşüb. Dörd tərəfli görüşdə Avropa İttifaqının mülki missiyasının vəziyyəti qiymətləndirmək üçün Ermənistan sərhədinə göndərilməsi qərar alınıb.